Qardaşlar, Ramazan ayında ən çox məşhur olan, ən çox edilən ibadətlərdən, salih əməllərdən biri də məhz sədəqədir. Yəni sədəqə və bura həm zəkat da daxildir, həm də zəkatdan əlavə olur. Ancaq biz inşallah bugün zəkatdan deyil, yalnız və yalnız sədəqədən danışacağıq. Yəni sədəqə və onun fəziləti və növlərindən. Ümumiyyətlə, əs-sədəqə sözü sidq sözündən götürülüb, yəni insanın sadiqliyinə dalalət edir. Yəni insan könüllü, qəlbən, yəni onu etdiyi üçün, yəni ondan sədəqə sayılır və sədəqənin verilməsi barəsində həm Quran-ı Kərimdə kifayət qədər ayətlər vardır, həmçində Muhammed sallallahu əleyhi və səlləm hədislərində vardır. Allah Subhanahu Quran-ı Kərimdə buyurur ki: Qul libadiyyəlləzina əmənu yuqimussalə və yunfiqu mimma razaqnahum sirran və alaniyə min qablən yətiyə yomun lə beyun fiyə və lə xiləl. Allah subhanahu taala Muhammed sallallahu aleyhi ve sellem xitab edərək deyir ki, o qullarıma denən, iman etmiş qullarıma denən ki, namaz qılsınlar və onlara ruziləndirdiyimiz ruzidən Allah üçün gizli də olsa, aşkar da olsa sədəqə eləsinlər. O günə qədər ki, hansı o gün ki, onların nə bu alış-verişləri onlara fayda verəcək, nə də biz dost, tanış, dostu buna fayda verəcək. Yəni, bu deməkdir ki, insan Allah subhanətə alanın insana verdiyi neymətlən, o ruzidən, o rizqdən, o var dövlətdən, insan da ölməmişdən Allah üçün, Allah yolunda da kəsiblara verməlidir. Çünki bu cür ayətlərdə Allah tələbir ki, Mimmə razaqnahum, yəni onlara kim bu ruzunu verdi? Biz, yəni Allah təala deyir, biz razaqnahum, biz verdiyimiz. Yəni deyir, verdiyimiz ruzlərdən, verdiyimiz neymətlərdən, verdiyimiz var dövlətdən. Yəni Allah subhanahu təala o neymətin ruzunun verilməsini kimə nisbət edir? Özünə. Yəni bu o deməkdir, qardaşlar, o mülk, o sənin mülkün deyil. O Allah subhanahu təala mülküdür ki, kimlərəsə nə üçün verib? Sınav üçün, kimlərinsə əzabını artırmaq üçün, kimlərinsə savabını artırmaq üçün və ya hələ sayılə. Ona görə bəzi hallarda alimlər deyir ki, əgər bir insana gəlib sırf Allah subhanadan adı ilə istəyərsə, insan orada nə eləməli, imtina eləməli deyil. Əgər desə ki, Allahın adı ilə istəyirəm, sanki mülkü mülkün sahibinin adı ilə nə eləyir, istəyir. Ona görə hətta bu barədə hədis də vardır ki, alimin ruh hədisi əsasən deyir ki, yəni əgər kimsə gəlib Allahın adı ilə istəyirsə, insan nəyə güc çatırsa nə eləsin, versin. Çünki Allahın adı ilə istəyir. Düzdür. Bugünkü də o dilənçi dediyimiz bir toplum, onlar bu onların işləridir. Bu işləridir ki, yəni vəzifə kimdir? Yəni biz səhər çıxıb gedib öz işimizi görüb gəlirik. Bunlar da səhərçilər öz işlərini görür. Bunların işi budur. Və bir az da müasirləşiblər, Tofid camatına, Tofid kəlmələrlə yaxınlaşırlar. Sən o bir Allahın adı, sən Allahın 99 gözəl adı. Amma rafizlərə gedir, sən Həsənin canı, sən Hüseyin canı, sən filanın canı. Nə bilim, Xristiyana o əsasının canına andışdırır, xasın canına. Yəni, hər əsinə bir cür. Yəni, biz onlardan danışmırıq. Yəni, onlara kömək eləmək istəyən eləsin, eləməyən acılamasın. Biz ondan danışırıq ki, normal halda bir müsəlmandır və ehtiyacı var və Allahın adı ilə istəyirsə, insan bacaran qədər neynəsin, az bir şey də olsa kömək eləsin. Və həmçinin Allah təala buyurur ki, "Vanfiqu fi səbilillah." Allah yolunda neyin? Nəfəqat edin, yəni sədəqə verin, nəfəq eləyin, ödəyin, yəni köməklik eləyin. Həmçinin növbəti ayda Allah təala buyurur ki, "Ya yəlləzina əmənu anfiqu mimma razaqnakum." Eyni. Yəni, ey iman gətirənlər, bizim sizə verdiklərimizdən siz də neyin? Siz də Allah üçün infaq eləyin. Yəni, pali nəfəqə eləyin. Həmçində Allah subhanət Allah buyurur ki, Yə yəllədin əmənu ənfiqu min tayyibət mə kəsəbtum. Deyir, ey iman gətirənlər, qazandığınız, topladığınız yaxşı neymətlərdən Allah üçün neyin? Allah üçün pali. Burada da açıqlaşar. Ayədə göstərilir ki, yəni halal yolla qazanılan maldan sədəqə verilməsi daha düzgündür. Amma tutan ki,
biri ribadan qazanıb, rüşvətdən qazanıb, yəni içkidən, haramdan, bu qazanıb. Amma onun qazandığı nədir? Haram qazancı. Bu haram qazancını xüsusilə də ribadır, rüşvətdir və s. Hətta alimlərdən deyən var ki, o tövbə eləsə də belə, o oradan öz rasulməldir, malın başını götürür, qalanı it verib kasıba da verənməz. O cür artıq pulla istifadə olunur tuvaletlərdə, yolların çəkilməsində və s. Çünki ayiyyət əsən, həmçinin alimlərin də fətvalarını əsəsən, o cür haram qazancdan, yəni istifadəm, yalnız istisna edirlər ki, hətta 4 il əvvəl elə bir məsələ olmuşdu, bir nəfərin yəni, rüşvətlə qazanılan pulu var idi, tövbə eləmək, ibadə gəlmişdi və müəyyən bir məbləği bu artıq çıxartmalı idi. Ondan sonra biz sualı dedik Şeyx Süleyman Ruhəlidən soruşlar. Şeyx Süleyman Ruhəli dedik ki, əgər o pula zəruri ehtiyac varsa, verin həmən o xəstəsi olana, əməliyyat olana. Əgər ehtiyac yoxsa, qoy tuvaletə falan sərf eləsinlər. Yəni, o dərəcədə, yəni bu haram qazanc, təbii ki, bəyənilən qazanc deyil. Və həmçinin Allah təala buyurur ki, Fəttəqullah məstətətun və əsmə və atıyı və anifiqu xeyran liyənfusikum və mən yuqa şuhə nəfsihi fə uləq humul muflihun. Allah subhanət Allah buyurur ki, Allahdan, deməli, bazardığınız qədər qorxun, bazardığınız qədər Allahdan qorxun və Allah subhanət Allah itayət edin, Allah subhanət əmirlərinə qulaq asın, itayət edin və nəfəqə eləyin. Bu sizin özünüz üçün daha xeyirlidir. Yəni, insanın nəfəqə verməsi, birinci ondan kim faydalanır? İnsanın özü. Ən birinci sədəqə verdiyi insan yox, ən birinci faydalanan insan özü növbətə sizlərdə bundan zikr olunacaq. Allah təala bu ki, وَاَنْفِقُوا خَيْرًا لِيَنْفِسْكُمْ Yəni, Allah üçün nəfəqə eləyin, bu sizin öz nəfsiniz üçün nədir? Daha xeyirlidir. وَمَنْ يُوْقَ شُوْهَ نَفْسِي فَاُولَكُمُ الْمُفْلِيُونَ Kim özünün, belə deyim də, nəfsi paxıldır, öz paxıl nəfsinə zid gələrək bu nəfəqəni edərsə, Allah subhanahu buyurur ki, nizata çatanlar da kimlərdir? Onlar. Çünki pul nə deməkdir? Pul səndən nə, pulun çıxması, yəni sədiqənin çıxması deməkdir. Sən fikirləşsən ki, yəni niyə görə Allah tələk və onun yuqa şuhə nəfsi, kim öz nəfsinin o paxıllığına rəğmən ona fikir vermə, ona güc gəlib nəfəq edərsə, baxın, görün, məsələn, sən baxırsan ki, sən işləyirsən, əziyyət çəkirsən, gecə, gündüz falan bezməkən, ancaq baxırsan ki, qardaş, kimsə işləmir və ya da kimsə işləyir, qazanı səndən 10 dəfə azdır, ehtiyac əlidir, sən bilirsən buna kömək eləmək lazım, düzdür? İndi sən pul ayrım, ona pul vermək istəyəndə şeytan sənə deyir, ha, vermək, gecə, gündüz əziyyət çəkirsən, baxışın sənə xarabdır, alırsan uşaqları görməmsən, aləmdə bir-birinə nöş verirsən, zada eləyirsən, qoymur şeytan eləməyə, xeyr, infaq eləməyə. Yəni, o paxıllıq qəlbdə o qədər saxlayır ki, infaq eləməyə qoymur. Və Allah təala bildirir ki, buna rəğmən insan o infaqı edirsə, bax, din nicata çatanlar da kimlərdir? Məhz onlardır. Həmçinin hədislərdə, artıq keçək hədislərə, hədislərdə də Allah Rasulü s.a.v. deməli, sədəqənin fəzilətlərini bildirib və bir məşhur hədisi Allah Rasulü buyurur ki, Mə minkum min əhədin illə səyükəlimuhullahu leysə beynəhu və beynəhu tarcüman fəyəndürü əymənə minhü fələ yara illə mə qaddam fəyəndürü əşşəmə minhü fələ yara illə mə qaddam fəyəndürü beynə edəyi fələ yara illə nər tilqa vəcihi fəttəqun nər bolu bir şıqqı tamır. Buxarı Müslüm hədisi rəvayət edib. Allah Rasulü buyurur ki, qiyamət günü Allah subhanətə Allah hər qulunu fərdi şəkildə danışdıracaq. Bu onların heç arasında heç bir tərcüməsi olmayacaqdır. Və həmən qul baxacaq sağına, yəni sağ hansı əməllərdir, salih əməllər, yalnız elədiklərini görəcək. Yəni insan nə yaxşıq edibsə, insan onu görəcək. Yəni artıq heç nə görməyəcək. Və sola baxacaq və solunda da ancaq elədiyi pis günahlardır. Allah Subhanahu taala ona elədiyi günahları artırmır, ona zülm eləmir. Sağına baxır, salih əməllərini görür və soluna baxır, pis əməllərini görür və qarşısına baxır və qarşısına nəyi görür? Cəhənnəm odu görür. Sonra Allah Rasulü buyurur ki, Fəttəqunna, oddan qorxun, vələ bir şıqqı tamır, xurmanın yarısı qədər də olsa belə. Yəni, sədəqə barəsində hər bir xırda bir şeylə də olsa, insan neynəsin? Sədəqə versin.
Yəni hətta başqa bir hədisə gəlir ki, Allah Rəsulü ki, "Lə təhqirənə minəl məruf şeyə." Yaxşılıqlardan nə isə küçülməyinə. Bax, ayəcə yolla gedirik. Yolda məsəl üçün belə deyim də, ya it balası var, və ya pişik balası var, və ya bir quş balası var, və ya da ki yolda bir daş parçası var. Sən qaçırda bilirsən, gördün qaçırsan, çubuq parçası var və ya da görürsən ki, taxta üstündə mismar falan var, sən qaçırda bilərsən. Amma sənin yolda maşını sağlayıb onu oradan götürmək nədir? Savab. Çünki o barədə nə var? Hədis var. Yəni, kimi üçünsə bu düzü gələ bilər. Bu kimi düzü gələ bilər. Yəni, bu barədə bir dənə mən sizə bir hadisə danışım ki, deməli, bir 7 il əvvəli təxmin, 2012-ci zal idi. Biz elə bir uşaqlarla masazdan yığışıb Sumqayıta futbola gedirdik. Qardaşlarla oynayırdı orada. Deməli, bir dəfə futboldan qayıdanda maşın sürən qardaşın bunda 99-u yanından bir dənə Hyundai Accent keçdi. Keçdi, nəyi var keçdi? Duzlu gölün qırağına. Bu da əsəbləşdi, qoydu üstünə. Nəyi var sıxdı. İndi yollar, o vaxt yollar beləçi deyildi. İndi hamı da bizdən yaşda böyüdü, nə deyə, nə deməyə. İndi Allah da öyle ki, birdən bir səbəb olsun ki, biz buna deyə bunu belə eləmədi. Qazı oldu, oldu, keçdi, keçdi də. Elhamdülillah, elə oldu ki, qardaş, yolun 500-600 metrdən sonra bir 4-5 metr arasında böyük bir dənə budaq vardı. Orada ağaclıq yoxdur, ümumiyyətlə. Gedənlər bilir. Vallahi billahi tallahi deyirəm. Orada ağaclıq yoxdur, hamı görür. Dedim, elhamdülillah, elə səbəb oldu. Qardaş, savabdır. Mübah əməldən gəlmişik, biraz da spor eləmişik orada. Gəl bu savabdır, saxlayaq, bunu götürək filan. Dedi, beyinə baxdı bunu. Vallahi maşını saxladı, budağı götürdü, yoxşum atdı. Gedəndə o çıxıb gelmişdi. Bir də getdi, gördü ki, masazının girəcəyində o vaxtı təzə düzəldirlər. Orada Niva gəlib, girib masazına. Bu da buradan toxuşub. Vallahi deyirəm, onu da olmaq. 4-5 yəndə qardaş maşında şahid edir. Yəni, düz ölən olmamış, amma ki, bu aksenti sürən əyəqi qırıldı zəli. Onu da bizim uşaqlar düşdü. Bizim maşının içində köhnə spesiyan uşaq var. O getdi, çıxartdı, o işin əzli elədi maşını, bunu bir tər çıxartdı oradan. Yəni, deyirəm, qarşıya görürsən, deyəm, Allahın qədər. Yəni, bir dənə, nəsə bir sünnəni yerinə yetirmək, görürsən, özün də düşünmədən Allah subhanət hala bir xeyirlə nəyəsə başqa bir qapını açır. Ona qardaşlar, yəni, insan heç vaxtı yaxşılıq əməldə əməli küçültməsin. Məsələn, bəzi halda deyirlər ki, görürsən ki, məsələn, sosial şəbəkələrdə gəlir ki, məsəl üçün, Allah üçün hamı bir bana kömək eləsin. Biz çox vaxtı verək, keçirik də üstündən ki, gəl mənə bir marka nə olur? Şeytan bizə deyir, mənə bir marka nə olacaq ki? Amma unutmayın ki, o dağlar nədəndir? Xırda-xırda daş dənəcikləridir. O dağı əridirlər, toza söndərirlər. Deməli, o manatlarla da nə ola bilər? Böyük dağlar yarana bilər, qardaşlar. Yəni, xeyir işlərdə çalışmaq lazım, xeyir işləri küçültmək lazım deyil. Necə bu hədisdə Allah Rasul bildirdiyi kimi, deyil, fəttə qunlar var, o bir şey qıtamır. Oddan qorxun, hətta xurmanın yarısı, yəni bütün yox, bir xurmanın yarısı qədər də olsa belə, yəni sədəqə verin ki, oddan qurtulasın, oddan uzaqlaşasın. Həmsinin fəzilətləri, sədəqənin fəzilətləri, faydaları barədə keçək hədislərə. Birinci hədislə, deməli, müəllif qeyd edir ki, sədəqə vermək Allah subhanahu taalanın qəzəbini söndürür. Bunun faydalarından, fəzilətindən biridir. Necə hədisdə Allah Rasulu buyurur ki, inna sadaqatə sirr tutfi ghadaba rabb tebaraka ve taala. Deyir Allah Rasulu sallallahu aleyhi ve sellem söylüyor ki, gizli sirdə verilən sədəqə Allah Subhanahu taalanın qəzəbini nə edir? Söndürür. Yəni düz bu məşhur hədisdən qısa bir hissədir. Yəni ən sonunda Allah Subhanahu qəzəbini söndürən məsələ gəlir. Ona görə sələflərdən bəziləri varid olub ki, hətta görədi ki, gündəlik bir günah elədiyini xatırlasaydılar, dərhal xırda bir şey də olsa, yəni sədəqə verərdilər. Ki, elədiyi günah həm tövbə elədi, həm istiğfar elədər, həmçində Allah subhanahu-təalanın qəzabı söndürsün deyə az bir şey də olsa onlar, yəni sədəqə edərdilər. Və həmçə ikinci onun fəzilətindən, faydasından müəllif qeyd edir ki, ənnə hətəmhul xatiyyə və tudhibu ənnudu. Tudhibu nəraə kəmə fi qovri sallallahu aleyhi və səlləm və sədəqətu tutfiu xatiyyətə kəmə tutfiu əlmə ənnar. İkinci qardaşlar onun fəziləti, deməli, sədəqə günahı silir.
Yəni yerində izin də saxlamır, günahı silir. Necə məşhur hədisdə Allah Rasulu sallallahu əleyhi və səlləm dediyi kimi, sədəqə deməli günahı silir. Necə ki od su odu söndürürmüş kimi. Yəni su odu necə tamamilə söndürürsə, eyni ilə də sədəqə də günahı bax o cür, yəni silir. Üçüncüdə ənnəhvi qayadun minənlər. Üçüncü onun faydası sədəqə oddan qorunmaqdır. Allah Rasulu sallallahu əleyhi və səlləm buyurduğu kimi fəttəqunnar və lo bi şəkətam. Oddan qorxun, oddan qorxun, hətta xurmanın yağısı qədər də belə olsa. Deməli sədəqə insanı oddan yeyir, oddan qoruyur. Dördüncü, müəllif qeyd edir ki, ənnəl mutasaddiq fi zilli sədəqəti yawmal qiyamə. Sədəqə verən öz sədəqəsinin kölgəsində olur qiyamət günü. Qiyamət günü sədəqə verən öz sədəqəsinin kölgəsində olur. Necə Uqbat ibn Əmr radiyallahu anh rəvayət edir ki, deyir, eşitdim ki, Allah Rasulu dedi ki, sallallahu əleyhi və səlləm, kulli imrin fi zilli sədəqəti hətta yuqda beynənəs. Uqbat ibn Əmr radiyallahu anh deyir ki, mən eşitdim ki, Allah Rasulu sallallahu əleyhi və səlləm deyir ki, qiyamət günü hər bir qul öz sədəqəsinin kölgəsində olacaq, hətta Allah subhanahu taala qulların arasında hökm edib bitənə qədər. Yəni qiyamət günü nə qədər ki sənin sualın sürəcəksə, o boyda miqdarda, o qədər vaxtda qul öz sədəqəsinin kölgəsində yəni olacaqdır. Yəni ona gün nə eləməyəcək? Günəşin istiliyi yəni toxunmayacaqdır. Necə Əbu Mərsəd onlar rəvayət olunur ki, yəni bu da məşhur təbiinlərdən deyir ki, onlar rəvayət edirlər ki, o hər hansısa bir günah edərsə, həmən gün balaca bir şirniyyət, balaca bir dənə soğan da olsa belə, balaca soğan, ha, böyük yox, balaca soğan da olsa belə eyni yerdə sədəqə eləyərdi. Yəni, bilsə ki, həmən günü günah edib, evində balaca bir şirniyyət, balaca bir soğan da olsa, deyir, sədəqə eləyərdi ki, həmən Allah subhanahu taala qiyamət günü öz sədəqəsinin, yəni kölgəsində olsun. Necə, həmçində məşhur hədisdə gəldi ki, Allah Rasulu buyurur ki, 7 sinif insanlar olacaq ki, onlar deməli kölgə olmayan zaman Allah Subhanahu taalanın kölgəsində olacaqlar. Onlardan da biri budur ki, raculun tasaddaqa bi sadaqatin taqfa hatta la ta'lama shimalu ma tunfiqu yaminu. Həmçində qiyamət üçün 7 nəfər olacaq ki, onlar kölgədə kölgələnəcəklər ki, hansı ki, o gün kölgə olmayacaqdır. Onlardan da biri budur ki, bir insan gizlincə, yəni sədəqə verir, hansı ki, o sədəqənin sağ əli verən sol əli bilmir. Yəni, verdi, qutardı, getdi. Çünki ümumiyyətlə, insan sədəqə verən, sədəqə verdiyi insanı əziyyət verməlidir. Məsələn, bəzi halda görürsən ki, insan gizli verir, sədəqə verir. Məsəl üçün, gəldi, heç kim bilmir, sədəqə verir. Sonra isə bir müddətdən sonra xəbər göndərir, kim nəyəsə və yaxud özü birbaşa qarşılaşanda pulu neynədin, nəyə xərclədin, nətər oldu, necə oldu, neynədin, neynəmədin. Əgər bunun niyyəti odursa ki, o sənə yetdi, yetmədi, o başqa məsələ. Amma yox, səndən anket istəyirsə ki, 500-ün hara xərclədin, 1000-ün hara xərclədin, 300-ün hara xərclədin, neynədin, neynədin. Bu artıq insanlara nədir, bu əziyyətdir və Allah təala Quran-ı Kərimdə Bəqərə surəsində buyurur ki, ey sədəqə edənlər, öz sədəqənizlə insanlara neynəməyin, əziyyət verməyin. Bu insanlara əziyyətdir. Bu insanlara əziyyət. Beşinci müəllif qeyd edir ki, sədəqə vermək insanların bədən xəstəliklərinin sağalmasına səbəbdir. İnsanların bədən xəstəliklərinin sağalmasına səbəbdir. Necə bir məşhur hədisdə Allah Rasulu buyurur ki, dəvu əmradakum bis sədəqə. Öz xəstələrinizi neyniyin? Sədəqə ilə sağaldın. Sədəqə ilə sağaldın. Necə İbn Şəqiq rahmola deyirdi ki, bir dəfə İbn Mübarək bir rivayət nəql edir. Deyir ki, bir nəfər insanın dizində irin olur, yəni 7 ildə onun dizi sağalmır. Yəni, irin, qan onun dizindən daima axır. Yəni, hara gedirlər, hansı həkimə gedirlər, yəni bunun müalicəsini eləyə bilmirlər. Axırda gəlirlər elm əhlin birin yana, ona məsləhət eləyir və deyir ki, Allah Rasulun sallallahu əleyhi və səlləm belə bir hədisi var ki, dəu əmradkan biz sədəqə xəstələrinizi sədəqələrinizlə müalicə eləyin və deyir, sənə də məsləhət görəm ki, gedəsən elə bir yerdə quyu qazasan ki, orada quyu olmasın,
və insanların o şeyə nəyi olsun? Ehtiyacı olsun. Və bu da elə deyilir. Gedir, ehtiyac olan yerdə həmən o quyunu qazır və oradan quyudan su qaynayıb çıxandan sonra bunun dizləri neyinir? Şəfa tapır, əlac tapır Allahın izni ilə. Və həmçinin də sədəqədə nəinki bədənin zahiri bədən xəstəlikləri, həmçinin də qəlb xəstəliklərinin şəfası vardır. Necə bir gün bir insan Allah Rasuluna sallallahu aleyhi ve sellem yaxınlaşır və özünün qəlbinin daşlığından şikayət edir. Yəni, təbii ki, bu da bizim əksəriyyətimizin halıdır ki, yəni, demək olar ki, qəlblərimiz daşlanmağa doğru gedir. Yəni, daşlanma o deyil ki, sən sərt olasan, radikal olasan, yox. Qəlbin daşlanmağa, qardaşlar, əhlüsünlə də o nəzərdə tutulur ki, yəni, qəlbdə rəhm nə olur? Rəhm azalır, mülayimlik itir və ayət oxuyursan, mucizələr dinləyirsən, insanın qəlbinə keçmir. Sanki bir qulağından daxil olur, o biri qulağına neyinir? Uzaqlaşıb gedir. İki saatdan sonra onu xatırlaya bilmir. Halbuki qəlbi mülayim olan, qəlbi yumuşaq olan insanlar hətta bir dənə mucizəni uzun vaxtlar belə yaddan neyə bilirdilər? Saxlaya bilirdilər. Hətta daiman xatırlayırlar. Daiman xatırlayırlar. Görəndə ki, artıq qəlblər daşlaşır, həmən ayətləri, həmən hədisləri xatırlayırlar. Və bir bu sahabə də gəlir və Allah Rasuluna sallallahu aleyhi və səlləmə qəlbinin daşlığından, yəni şikayət edir və Allah Rasuluna bildirir ki, İzə aradə təliyinə qəlbək fəatım əl-miskin vəmsə alə rəsil yetim. Deyək, deyir, qəlbin yumuşaqlığını istəyirsən, yumuşalmasını istəyirsən sən, deyir, miskinlərdən yedizdir, yəni bir neçə miskin tapı onları yedizdir və yetimin başına neynə? Sığal çək. Yəni, miskin təbii ki, kasıb, ehtiyacı olur, nəzərdə tutulur və yetim də o atası atıb getmiş nəzərdə tutulmur. Yetim onun sırf atasının ölməsi deməkdir və həmən uşağın da 15 yaşına qədər, amma 15-i keçdi artıq şəri qaydalara görə o yetim sayılmır və həmçinin anası ölən uşaq yetim sayılmır. Yəni, heyvanlarda yetimlik nədəndir? Anadandır. İnsanlarda da yetimlik nədəndir? Atadan. Yəni, heyvanın anası öldü, o nə sayılır? Yetim sənə atar, atasına verənməzən götürür, anası ölüb götürür, buna bax elə. Heyvandır, o heyvandır, qutardı, yetdi. Amma heyvanlarda yetimlik anadandır, amma insanlarda yetimlik nədəndir? Atadandır. Və həmçində müəllif qeyd edir ki, ümumiyyətlə, sədəqələr ümumilikdə də bəlaların gəlməyinin qarşısına. Necə ki, müəyyən xəlifələrin dövründə olub ki, yəni insanlara bəlalar artıq üz verəndə xəlifələr öz qövmü, həmən o şəhərin əhalisinə, yəni sədəqələr etməyi yəni əmr verib və insanlar bazarın qədər sədəqələr ediblər və bəlalar bundan eyniyib, yan ötüb keçib. Yəni bəlalar bunları yəni bürüməyiblər. Həmçində müəllif qeyd edir ki, sədəqə verməyən insan həqiqi yaxşılığa gedib çatır. Yəni, əlbir ki, sözü var, yaxşılıq. İnsan sədəqə verməklə həqiqi yaxşılığa gedib çatır. Çünki qeyd etdiyimiz kimi, sədəqə sözü insanın ixlasından irəli gəlir, insanın səmimiyyətindən irəli gəlir. Məsələn, belə baxanda insan zəkat bilir ki, zəkat nədir? İslamın rukunudur. Zəkatda riya yoxdur. Yəni, sən malı mülkə hesablayıb, gətirməlisən açıq əşyalıqda verə bilərsən ki, flancız ala 100 manat sənin, 500 manat sənin, 500 manat sənin malımın zəkatıdır. Bunda riya yoxdur. Çünki bu İslamın rukunudur və bugünkü gündə bizdə qardaşlar zəkatla sədəqəni inirlər, qarışdırırlar. Onu görürsən ki, özləri də bilmədən, yəni bir-birənə xəbər də eləmirlər, bildirmirlər də, bir deyirsən ki, zəkat düzgün, haqsız yerə toplanılır, bir nəfərdə cəm olur. Yəni, elə düşünür ki, filan kəsə zəkata ehtiyacı var, o da ona verir, o birisi, o birisi, heç bir-birinə xəbər eləmirlər və nəticə itibarilə zəkat kütləvi formada bir tərəfdə toplaşır, amma digər tərəflərə inəmir, çatmır və nəticə itibarilə də həmən yerdə kasıb varlı balansı inir, pozulur, disbalans yaranır. Amma əslində isə zəkatın özünün iki hissəsi var. Yəni, zəkat iki rukundan ibarət olan hissə, ibadətdir. Alimlər deyir ki, onun birinci hissəsi odur ki, zəkat düzgün hesablanmalıdır.
Yəni zəkatda ərlilik eləmək olmaz. Artıqlamasını eləyə biləsən, amma azaltmaqla eləyə bilməzsən. Tam ki, hesabladın qoyun quzudur, mal dövlətdir, ticarətdir, əkin biçindir və yaxud və s. və ya da ki, maşın alverlərdir, ev alverlər və yaxud və s. Düzgün hesablanmalıdır, yəni hesablamaq o deməkdir ki, zəkatın çıxaracaq miqdar necə olmalıdır? Düzgün hesablanmalıdır, yəni düzgün çıxarılmalıdır. Bu birinci rükunudur. İkinci rükun hansıdır, qardaşlar? Düzgün paylanılması. Bax, budur, əsas məsələ budur. Zəkatı əksər hallarda, hətta qardaşlar, əksər hallarda, yəni dəfələrlə şahid olmuş ki, artılamasını çıxardırlar. Məsələn, deyək ki, tutam ki, biri paltar alverili, bir məsələn xırdabat və s. Deyir, burada mənim təxminən bir 4000, 5000-dir, mənim 8-9000 hesablayırım. Artılamasını, çünki bilir ki, Allah üçündür. Yəni, vergi ödəmir ki, 10000-i, 2000-i yazırsın. O bilir ki, Allah üçündür, artılamasını eləyir. Amma problem orasında ki, zəkat düzgün paylaya bilmirlər. Hətta elə bir bərbad formada o zəkat paylanılır ki, halbuki o düzgün deyildir. Məsələn, görürsən ki, deyir ki, filan kəs, məsəl üçün, evi yarımsız qalıb, mən zəkatı ona verdim. Var elə bir şey zəkatda. Yox, qardaş. Filan kəs deyir ki, jüqulisi vardı, nə bilim, inamarka istəyirdi, elə zəkatı verdim, onun satın üstünə qoydum. Düzgün deyil. Və ya da ki, deyir ki, filan kəs, məsələn, əməliyyat olmalı, pul çatmadı, mən çatdım, ona zəkat verdim. Belə bir şeylər yoxdur. Zəkatın veriləcəyi siniflər hardadır? Tövbə surəsinin 60-cı ayəsində qurtardı, yetdi. Yəni, ay, nə bilim, bu xəstədir, bu nə bilim, filan şeydir. Yəni, varlı da xəstələnə bilər, hər kəsib də xəstələnə bilər. Aydın, aydındır, qardaşlar. Yəni, yəni kəsiba, əgər kəsibsa xəstəliyinə görə yox, onun kəsibsına görə ona verilə bilər. Çünki xəstəlik sırf kəsiba gəlmir. Xəstəlik varlıya da gəlir, yahudiyə də gəlir, nasraniyə də gəlir, asiyə də gəlir, fasikə də gəlir, salihə də gəlir, zalıma da gəlir, məzluma da gəlir. Amma zəkatın düzgün verilməsi təbii ki, hökmən Quranla və sünnənin üst-üstə olmalıdır. Əks halda nə yaranır, qardaşlar? Əks halda o yaranır ki, kəsibların sayı nə edir? Artıq kəsibların sayı artır. Hətta məsəl üçün, düzdür, belə baxanda zəkatın haqqında konkret olaraq bir 4-5 silsilə dərs vermək lazım ki, qardaşlar, konkret bu məsələni bilsinlər. İbn Teymiyyə Rahimallah təxminən görə neçə əsr əvvəl yaşayır. İbn Teymiyyə Rahimallahın Siyasət-ü Şəriə adlı kitabı var, yəni Şəriət Siyasəti. Bu qanunda belə kitabdır. Yəni, təhqiqi çıxarsan, bu qanunun da bu 3 cm, 3-4 mm olar, yoxsa kitabın qanunu. Mən həqiqdən də maraqlandım, dedim, Subhan İbn Teymiyyənin vaxtı, yəni siyasət var idi, belə. Dərhal o kitabı aldım, tez də vərəq elədim ki, görüm, yəni bizim siyasətdən üst-üstə düşmür, yəni deputatlıq, filan, besməkən. Subhan Allah, kitab başdan ayağa, qardaş, zəkatın necə toplanılması və necə paylanılması. Yəni, bu da İslamın siyasətidir. Çünki siyasət nə deməkdir, qardaşlar? İnsanların idarə olunması. Və insanlar da idarə olunması üçün təbii ki, işçi var, kası var, müdürü var və s. Yəni, bu deməkdir. Hətta İbn Teymiyyə Rahimallahın məşhur fətvalarından var ki, İbn Teymiyyə Rahimallah zəkatın bir və yata bir neçə sinifə bölünməsi barəsində sualda müasir alimlərin əksəri bu fətvadan istifadə edirlər. İbn Teymiyyə Rahimallah sual verilər ki, tam ki, mən zəkat salmışam, 10.000 zəkat salmışam və mən 20 dənə kasıb tanıyıram. Və mən 20 nəfərə bölməliyəm, yoxsa bir nəfərə versəm kifayət eləyər. Cavabı necə ola bilər sizə, qardaşlar? 20 nəfər. Çünki o daha yaxşı görsən. İbn Teymiyyə Rahimallah deyir ki, əgər 10.000-lə 20 nəfərdən birinə versən, onun özün işi gücü olacaqsa və onun gələn ildə kasıbçılığı olmayacaqsa, ona verirsən. Gələn il kasıb neçə nəfər olur? 19 nəfər. Yəni, hikmətə baxırsınız, qardaşlar. Yəni, bir vaxt tam ki, 3000 zəkat sarımsan, düzdür. Bir dənə qardaşı da məsəl üçün belədir, kasıb qardaşdır. Qardaşlar daima kömək eləyir. Bir də var qardaşa, məsələn, bir 50 dənə qoyun alsan kifayət eləyir. Gələn də qardaş öz zəkat verəcək. Həmən gələn nə olacaq? Zəkat dəhil olacaq. Nəinki o götür, 100 buna ver, 100 buna ver. O birinci heç birini heç nə eləməyəcək və gələn də kasıb nə olacaq? Bir dəl artacaq. Ancaq bir də var ki, sən bu cür eləməklə birinci kasıbın biraz alacaq və ikinci o kasıb özə gələn eləyəcək, zəkat dəhil olacaq. Ona görə qardaşlar, həqiqətən də yəni, bu məsələlər, yəni, ciddi məsələlərdir ki, yəni, bu düzgün tətbiq olunmalıdır ki, yəni, nizam pozulmasın. Misal nədə qalmışdıq?
Deməli, sədaqənin fəzilətlərindən biri də budur ki, sədaqə verən qul sədaqə verməyən həqiqi yaxşılığa gedib çatır və Allah təala Quran-ı Kərimdə buyurur ki, "Lən tənəlül birra hətta tunfiqu mimmə tuhibun." Siz xeyrə çatmazsınız, hətta sevdiyiniz malı maldan sədaqə etməyənə, nəfəqə etməyənə qədər. Deməli, insan həqiqi yaxşılığa gedib çatmaq üçün nə etməlidir? Məhz sevdiyi maldan sədaqə eləməlidir. Növbəti, deməli, sədaqənin faydasından müəllif qeyd edir ki, sədaqə verənə, nəfəqə eləyən üçün mələklər onun üçün xeyir dua edirlər. Necə məşhur hədisdə Allah Rasulu buyurduğu kimi, "Məmin yomin yusbihul ibadu fihi illə mələkəni yənziləni fəyəqul əhədum Allahum ma'ati munfiqan xələfən və yəqulul əxru Allahum ma'ati mumsiqan tələfən." Allah Rasulu sallallahu aleyhi ve sellem söylüyor ki, hədis Buxari Müslim hədisidir. Hər açılan gündə Allah Subhanahu göydən yerə iki dənə mələk indirir və onlardan biri deyir ki, "Allahumma sənin yolun nəfəqə edənlərin əvəzini ver ona." Yəni o verirsə sən də ona əvəzini ver. O birisi deyir ki, "Allahumma verməyənin malını da sən neynə? Tələf elə. Verməyənin malını tələf elə." Düz, elhamdülillah bu gün görürsən ki, düz hər dəfə hər şeyi barların üstünə atmaq olmaz. Yəni kəsiblərdə də çox ar yoxdur. Deməli, bəzi halda görürsən ki, məsəl üçün, bir qardaş işi var, gücü var və görürsən ki, kəsiblər də kömək edir, zəkat da verir və s. Amma müəyyən bir hal yaranır ki, təbii ki, zəkatın da vaxtı deyil və pula da ehtiyac var, yəni qardaşdır, yəni ola bilər, övladı xəstədir, əməliyyat olmadı və s. Və müraciət edir, deyir, vallahi ki, imkanım yoxdur verməyə. Bir deyirsən ki, verir ki, həmən qardaşdan yarım milyon pul alın. Olur, olmur belə şey. Olur, qardaş, dəfələrlə olur. Yəni, deyir, vallahi ki, yoxdur, amma görürsən ki, vergi nə olur? Vergi ala bilir. Düzüm, demirəm ki, bu indi uşağı həmən qardaşa kömək eləmədiyinə görədir və s. Amma ən azı insanın təvəkkülü var. İnsan Rəbbinə təvəkkül eləməlidir. İnsan düşünməlidir ki, dünyada qazanmaqdan maraq əslində nə olmalıdır? Ahirəti qazanmaq. Yəni, dünyada qazanmağa maraq dünya olmalıdır. Çünki zaten sən dünyada sənin 100 milyardın olsa, dünyada nə əldə edəcəksən? Yəni, eləmək istədiyin şeylər harama çöndərəcəksən. Yəni, nə eləmək istəyirsənsə, onu 100 milyard olan da eləyir, 100 mahtı olan da eləyir. Yəni, möminin həqiqi hədəfi dünyanı qazanmaqdan olmalıdır? Ahirəti. Çünki bu dünya onun üçün ahirət tarlasıdır. O bu gün əkir, becərir. O bu gün ona yer verilib əkir, amma məhsul nə vaxt yığacaq? Ahirət. Əgər ki, o Allah üçün daha çox infaqlar edib, Allah üçün bu sədəqələr edibsə, bəli o məhsulu yığacaq. Amma o kəs ki, qardaş, əkib də, Allah üçün heç bir şey də eləməyibsə də, qorxsun ki, elə məhsul yetişməmiş, dolu vurub onu yiyəcək. Dolu, yağış, tufan, leysan onu vurub, xarab eləməsin. Deməli, növbəti dedi ki, deməli, nəfəqə edən üçün hər gün iki mələk onun malının artması üçün, yəni dua eləyir və iki mələk inir hər gün. Necə Allah Rasulü sallallahu aleyhi ve sellem buyurduğu kimi, biri həmən nəfəqə edən üçün Allahdan əvəzin istəyir və digər isə həmən insanın malının, deyir Allahım ona vermə, onun malını da tələf elə. Və həmçində növbəti faydası odur ki, sədaqə verən insanın onun malına bərəkət verirlər. Yəni, sədaqə malı neynəməz? Azaltmaz. Sədaqə malı azaltmaz. Əksinə, mala bərəkət verirlər. Necə Allah Rasulü sallallahu aleyhi ve sellem hədisdə buyurduğu kimi, mənə qazat sədaqatun minməli. Sədaqə verməklə mal neynəməz? Azalmaz. Sədaqə verməklə mal azalmaz. Növbəti faydası, qardaşlar, sədaqə verən insanın özü üçün qalan hissəsi sədaqə verdiyi hissədir. Vermədiyi hissə kimindir? Onun deyildir. Necə Allah Subhanahu Quran-ı Kərimdə buyurur ki, وَمَا تُنْفِقُوا مِنْ خَيْرٍ فَلِأَنْفُسِكُمْ İnfaq elədiyiniz xeyirlər kimi üçündür? Sizin özünüz üçündür. Deməli, infaq elədiklərin sənin özün üçündür. Amma eləmədiklərin onlar sənin üçün deyildir. Və həmçində
Necə məşhur hədisə Ayşə radiyallahu anhın hədisində buyurur ki, bir gün Allah Rasulü sallallahu aleyhi ve sellem evində qoyun kəsir və paliyirlər, paliyirlər. Sonra Allah Rasulü ki, ey Ayşə, bizə nə qaldı? Ayşə, necə rivayətlə gəlir, biraz giley gəlir ki, ya Rasulullah, başından, ayağından başqa heç nə qalmadı. Allah Rasulü nə söylüyor o zaman ona? Dedi, xeyr Ayşə, xeyr dedi. Bizə deyir, qalmayan başaya olacaq. Bizim bir qiyamət günü kəsdiyimiz heyvan gələcək, amma onun nə başı, nə də ayaqları olmayacaq. Yəni, nəyi ki saxlayıblar, onsuz gələcək heyvan. Amma nəyi ki veriblərsə, heyvan da onu ilə Allah subhanahu bunlara qaytaracaqdır. Və həmçində başqa deməli, faydası odur ki, sədaqə verənin malını Allah subhanahu taala artıqlaması ilə, yəni artırır. İnnel musaddiqina vel musaddiqati və aqradullah qardan həsənən yudafu lahum və lahum əcrun kerim. Allah sonra buyurur ki, sədəqə edən qadın və kişilər, hansı ki Allah üçün, Allaha görə Allaha mal ödəyənlər, Allah üçün o malı ödəyənlər, onların malları artıqlamasın artılar və onlara Allah subhanahu taala tərəfindən böyük bir kəramətli, kərim bir əcr verilir. Yəni, artılaması ilə onlara əcr verirlər. Təbii kimlər üçün? Kimlərsə Allah üçün bunu edirlərsə. Yəni, həm sədəqə verən qadınlar, həm sədəqə verən yəni kişilər. Həmçinin növbəti fəzilət odur ki, sədəqə verən insanlar xüsusi olaraq qiyamət günü sədəqə qapısından, yəni cənnətə daxil olacaq. Necə məşhur etsə gəldiyi kimi, qiyamət günü Allah Subhanahu taala cihad edənləri cihad qapısından, oruç tutanları reyən qapısından, sədaqə verənləri sədaqə qapısından və yaxud və s. hər malı verəni, hər ibadəti artırılmasını edəni o qapıdan cənnətə daxil edəcəkdir. Həmən insan o qapıdan cənnətə girəcəkdir. Həmçinin məşhur bir hədisdə Allah Rasulu sallallahu aleyhi ve sellem buyurur ki, bir gün səhər səhər Allah Rasulü buyurur ki, kim bu gün səhər, deməli, cənazə namazı qılıb? Əbu Bəkr radiyallahu anh deyir, mən. Deyir, kim bu gün sədəqə eləyib? Əbu Bəkr radiyallahu anh deyir, mən. Və sonra isə digər xəstəni ziyarət və sədəqə vermək barəsində Əbu Bəkr radiyallahu anh deyir, mən. O zaman Allah Rasulü buyurur ki, kimdə bu dörd əməl cəm olursa, həmən insan cənnət əhli sayılır. Kimdə bu əməl olursa. Necə Allah Rasulü buyurur ki, kimdə bir gün ərzində bu dörd əməl cəm olarsa, həmən insan cənnətə, yəni daxil olar. Düzdür, bəzi rivayətlərdə bu gəlib sübh namazına qədər, yəni sübh namazında qıldı, Allah Rasulü soruşdu. Yəni, təsəvvür edin ki, elə bir işadan, çünki gecədən sonra artıq bu iki gün sayılır, İşa namazından sonra, yəni gecə yarısından sonra sübhə qədər Əbu Bəkr bu dörd əməli eləmişdi. Və bəzi rivayətlərdə gəlib ki, Allah Rasulü gün ərzində deyir. Gün ərzində nə vaxt sayılır? Gün çıxandan, gün batana. Və təbii ki, birinci rivayəti götürsək ki, gecə yarısından sübhə qədər bu biraz nədir? Ağırdır. Yəni, hər adam onu təsəvvür eləyə bilməz ki, yəni gecə Əbu Bəkr cənazəni necə qıldı? Əbu Bəkr necə sədəqəni verdi? Necə sədəqə hardasa verilə bilər? Və ya da xəstəni necə ziyarət elədi? Və ya da ki, bunu necə elədi, bunu necə elədi? Amma gün ərzində bu xasan da ola bilər. Gün ərzində bunu eləmək olar. Amma gecə vaxtı, əgər o rivayət səhidirsə, məhz ona layiq olan da insan kimdir? Əbu Bəkr radiyalandır ki, çünki Allah Rasulü s.a.v. bir hədisə buyurur ki, Əbu Bəkr radiyalanın imanı tərəzinin bir gözünə qoyuldu və mənim ümmətimin imanı bir gözünə və deyil, mən orada yox idim. Kim imanı ağır gəldi? Əbu Bəkr radiyalanı. Ona görə Əbu Bəkr radiyalanı məhz Allah Rasulü tərəfindən Siddiq ləqəbi ilə adlandırılmışdır. Və həmçinin növbəti fəziləti odur ki, faydası odur ki, əgər həmən bu sədəqə verən insan alimlərdən olarsa, o zaman o ən əfzəl məqam sayılır. Onun mənzil ən əfzəl mənzilə sayılır. Necə Allah Rasulü buyurur ki, İnnəmə dünyə li arba nəfər abdun razaqahullahu mələn və ilmən və huvə yəttəqi fihi rabbahu və yəsülü fihi rəhməhu və yuəllimu lillahi fihi haqqan və ədəbi afdəlil mənəzə. Allah Rasulü buyurur ki, dünya dörd nəfər üçündür.
Deyir, bir qula ki, Allah subhanahu ta'ala ona həm elm verər, həm də var dövlət verər. Həmən insan var dövlətindən nəfəqə eləyər. Qohum əqrabasına verər, kasıblara, miskinlərə verər. Yəni, Allahdan qorxar. Mala görə, malın sahibi kimdir? Allah subhanahu ta'aladır. Əgər insana Allah subhanahu ta'ala o var dövləti veribsə, insan o həmən o var dövlətə görə Allahdan qorxmalı. Yəni, onun kasıb, miskin, haqq sahiblərinin haqqını verməlidir. Yəni, birinci, Allah subhanahu deyir, kimə var dövlət və elm veribsə, o var dövlətlə Allahdan qorxar və haqqı ilə ödəyər, kasıba, miskinə, qohum əqrabasına köməli elər və həmçinin də Allah üçün haqq elmi öyrədər və Allah rəsulubur ki, bu ən əfzəl mənzilər. Yəni, həm elm olsun, həm də nə olsun, var dövlətlə. Bunun ikisinin bir yerdə cəm olması. Əgər kiməsə Allah subhanahu ta'ala həm elm, həm də ki, bu var dövlət veribsə, bu ikisi, o ikisi ilə də haqqla davranarsa, bu ən əfzəl mənzilə sayılır. Və həmçində Allah Rasulu sallallahu aleyhi ve sellem buyurur ki, Lə həsədə illə fitnin, racun ətəullal Qurana və huvə yəqumə bihi ənə leyli və nəhər, və racun ətəullahu mələn və huvə yunfiqhu ənə leyli və nəhər. Allah Rasulu buyurur ki, iki şeydə həsəd yoxdur. Birinci, Allah subhanahu bir kəsə Quran verib, o insan gecə gündüz onu oxuyar və gecə namazlarında və gündüz namazlarında o Quran hifzində olan o ayətlər oxuyar və deyir, bir ikinci isə Allah subhanahu ona var dövlət verib, bu var dövlətin azalmağından qorxmaz, gecə və gündüz həmən o sədəqəni eləyər, paylayar. Deməli, bu faydası odur ki, Allah Rasulu s.ə.v. Hafiz Quranla, deməli, sədəqə verən qulu neyinir? İkisini bərabər tutur. Çünki ikisinin də savabını bərabər tutur. Birini Allah təala Quran verir, gecə gündüz Quranı oxuyur namazında, qiraətində, ikincisini isə Allah subhanahu var dövlət verir, o gecə gündüz bunu Allah yolunda infaq edir. Həmçində növbəti faydası odur ki, müəllif qeyd edir ki, həqiqdən də sədəqə verən insanın sadiqliyinə dəlat eləyir. İnsanın sadiqliyinə dəlat eləyir və onun həqiqi iman, o imanda olmasına dəlat eləyir. Necə Allah Rasulü hədisə buyurdu kimi, və sədəqədü burhanun. Burhan da nədir? Aydın, açıqlıq, yəni qaranlıq bir şey olmayan bir şey. Yəni bu açıq əşyar insanın imanına dəlat eləyir. Sədəqə vermək insanın imanına dəlat eləyir. Və həmçində müəllif qeyd edir ki, sədəqə vermək insanın malını təmizləyir. Sədəqə vermək insanın malını təmizləyir. Yalandan, yalanla içməkdən, lağlaqlardan. Necə Allah Rasulu sallallahu aleyhi ve sellem buyurur ki, Ya məşərə tüccar, inna hədəl beyə yahduruhu əlləğu vəl hələfu fəşubuhu bis sədəqə. Deyir, ey tacirlər, hədən də sizin bu alıb satmırsınız, sizin o ərəfədə sizin ticarətinizə yalanlar, lağlaqlar, yalanın and içmək, nə bilim, malı tərəfləmək, filan-filan, lağlaq istəyir, bu kimi şeylər gəlir. Sədəqə verməklə malınızı onlardan eyniyin, təmizləyin. Fəşubuhu bis sədəqədir. Yəni, sədəqə verməklə ticarətinizi o cür əyrilikdən eyniyin, təmizləyin. Və həmçinin sədəqənin, deməli, bu sədəqənin faydaları idi. Sədəqənin, deməli, ən əfzəl sədəqələrə gəlində isə, birinci odur ki, gizli sədəqə. Ən əfzəl sədəqə, gizli sədəqə sayılır. Çünki gizli sədəqə ixlasın olmasına, yəni, dalət edir. Baxmayaraq ki, Allah subhanə Quran kəndə buyurur ki, İntubdu sədəqədi fəni əmməhi və əntuxu və tuxu və fuqara və huva xeyru ləqib. Baxın ki, Allah subhanahu taala Bəqərə surəsində buyurur ki, əgər siz sədəqəni açıq-aşkar versəniz, o da bir nemətdir. Yəni insan açıq-aşkar sədəqə versə, bu özü bir nemətdir. Amma deyir, onu gizləndi versə, gizlin versəz, fəqirlərə gizlin versəniz, hikmətdə ayədir. Bir fəhuva xeyrun ləkum. Baxın bir dənə də qeyd eləyək. İn tubdu sədəqəti fə ni'məhi və in tuxuha fə tuxuha fəqara və huva xeyrun ləkum. Əgər siz sədəqəni açıq-aşkar versəniz, bu bir nemətdir.
Amma onu gizlin fəqirlərə versəniz, bu isə sizin daxilidir. Təfsir alimləri qeyd edir ki, burada niyə görə Allah subhanahu taala həm gizlin, həm də açıq-aşkar verməyi sədəqəni gətirdi? Deyir, çünki bəzi hallarda sədəqəni açıq-aşkar verməlisən. Misal üçün deyir, Allah Rasulun dövründə, Salusənin dövründə, məsəl üçün, döyüşün hazırlanmasında, yəni əskərlərin hazırlanmasında, misal üçün deyək ki, belə deyək də, məsəl üçün, musallə tikmək istəyirik, pul yoxdur. Qardaşlara yalan eləyirik, qardaş biri gəlir 100 manat verir, biri 200 manat verir, biri 300 manat verir. Bu əslində gizlin açıq-aşkardır. Açıq-aşkardır. Amma onun açıq-aşkar verilməsində xeyir var, fayda var. Ona görə Allah Teala deyir ki, bu bir nemətdir. Niyə görə? Çünki biri verir, verməyən ona baxır verir. Amma Allah Teala buyurur ki, "Və in tuxfuha və tutuha al-fuqara və xeyrun lakum." Əgər onu siz kasıblara gizlincə versəniz, deməli kasıba miskinə verilən sədaqə necə olmalıdır? Gizlində olmalıdır. Fahu və xeyrun lakum. O siz üçün daha xeyirlidir. Deməli, birinci sədaqə qardaşlar, deməli, insan sədaqəni çalışmalıdır, gizlin versin, bu daha xeyirlidir və açıq-aşkar veriləndə qeyd elədik. Həmçinin, deməli, ən əfsəl sədəqə, deməli, insanın sağlam olduğu vaxtda, sağlam və bədəni güclü olan vaxtda verilən sədəqə daha xeyirlidir. Nəinki insan xəstələnəndə və bədəni zəifləyəndə yaşlı vaxtlarında verdiyi sədəqə. Bu da ən əfsəli, məhz insanın sağlam, cavan vaxtlarında, yəni xəstə olmayan vaxtlarda, bədəni güclü olan vaxtda, yəni İnsan o özün o pula ehtiyac olan vaxtı verdiyi sədaqə daha əfsəl sədaqədir. Nəinki artıq insan yataqdadır, xəstədir, ola bilər ölümünə hələ də var, amma sadəcə artıq yataq xəstəsidir və ya da ki, məsələn, müəyyən bir nemətlərə yiyə bilmir, müəyyən xəstəlikdən dolayı və çalışır neynəsin, sədaqələr versin. Bu da təbii ki, xeyirdir, amma ən əfsəli isə insanın sağlam və güclü bədən halında verdiyi sədaqədir. Deməli, həmçinin də növbəti əfsəl sədəqə deyil, insanın özünün bacardığı qədər və özünün ehtiyacı olduğu halda verdiyi sədəqə bir daha əfsəl sədəqə sayılır. Necə bir hədisə Allah Rasulu ki, Əfdalus sədəqə cühdülü müqil və əbədən bimə təul və əbədə bimə təul. Deyil, ən əfsəl sədəqə, deməli, özün ehtiyacı olan vaxtı verdiyi sədəqədir və deyir, bunu eləmək istəsən, sənə ən yaxınlara başla, ən yaxınlardan başla. Yəni, tutam ki, bilirsən, cibində 10 manatın var, düzdür, bir var milyonun var, nəyin var, onu demirəm, bu hədis nə ədalət edir, az bir pulun var və ehtiyac olan da insan var və sən özün də ehtiyacı olduğu vaxtı sən neynirsən, həmən ondan verirsən və Allah Rasulü belə vaxtı yaxınından birinci başla. Əgər biri sənin qohumdursa, biri uzaqdırsa, kimdən başlamalısan? Yaxından başlamalısan. Və başqa bir hədisdə Allah Rasulu buyurur ki, səbəqə dirhamun miyyətə dirham, miyyət əlfə dirham. Qalu və keyfə qal, kənə li raculun dirhəmən, təsaddəqə bəhədihimə, və antaləqə racul ilə ırdı məlihi, fə axadə minhüm miyyət əlfə dirhəmən və təsaddəqə bəhədihimə. Allah Rasulu buyurur ki, bir dirhəm, min dirhəmi dir qabaqladı. Sədəqədə. Dedilər, ya Rasulullah, bu necə baş verir? Deyir, bir insanın iki dirhəmi var idi. Bütün var dövləti nədən ibarətdir? İki dirhəmdən. Bir onun dirhəmi verdi. Mənim malını nəyin verdi? Tən yasım edi. Bunu görən o bir insan getdi evinə, pulların üstündən cəmi 1000 dinar götürdü, gətirdi, verdi. Onun o pulların üstündən 1000 dinar götürməsi, Allah bilir, neçədə bir faizdir də, düzdür. Elə bir misalsın, deyək ki, bu il, məsəl üçün, birinin var, milyonla varı dövləti var. Birini isə maaşı işləyən adam, 350-400 manatı maaşı işləyən adamdır. Maaş alır, səhəsini işləyir ki, filan qardaşa köməyə ehtiyac var. Evdə baxır, hə, 350 manat maaş alıb, gətir 200 manatını verir, sədəqə verir. Deyir, təvəkkül Allaha. Düzdür, düzdür. Bu, deməli, varının dövlətini nəyini verdi? Yarısını verdi. Amma o birisi isə baxdı ki, filan kəs 200 manat verdi. Mənə imkanı var, mənə yaxşı. Çıxartdı 500 manat verdi. Hansı da çoxdur? 200. Bu 200, çünki o 200 onun bütün var dövlətinin yarısıdır. Onda isə onun neçədə bir faizidir. Ona görə Allah Rasulü
Həqiqətən də mən bu hədisi birinci dəfə oxumuşdum. Yəni dəyişdi. Yəni bunu həmişə misal kimi deyirdim, amma hədis bilmirdim. Yəni bu gün baxdım ki, subhanallah, belə hədis var ki, Allah rəsulu ki, bir dinar, bir dirhəm, bir dirhəm, deməli 1000 dirhəmi deyir, qabaqladı, üstələdi. Niyə görə bu cür halına? Halbuki insanın ona ehtiyac olduğu vaxtı, özün ehtiyac olduğu vaxtı onu edirsə, təbii ki, bu ən əfzəl, ən əfzəl sədaqə salir. Necə Allah subhanahu Quran kəndə buyurdu kimi, və yuqsirun alə nüfusihim və ləu kənə bihim xəsasa. Özlərinin ehtiyacı olduqları halda, özlərinin ehtiyacı olduğu halda, amma başqasının halını öz halında neynəyir? Daha üstün tutur və onun halını onu kömək eləyir. Və həmçində növbəti deməli, əfsəl sədəqə insanın sevdiyi malından və öz yaxın qohum əqrabasına verdiyi sədəqədir. Necə Ənəs ibn Məlikdən rivayət olunur ki, Əbu Talha radiyalanunun, yəni Ənsar olur Əbu Talha, deyir, Əbu Talha radiyalanunun Mədinənin yanında, yəni qəşən bir dənə bağı var idi, qəşənin içində bulağı filanı var idi və deyir, Allah Rasulü s.a.v. tez-tez onun bağına gedərdi, xurmadan yerdi, sərin suyundan içərdi və bir gün deyir, Allah s.a.v. aya nazil edir ki, Lən tənəlil bir rəhətdə tunfiqu min mətuhibbun. Deyir, siz həqiqi xeyrə çatmış olmazsınız, hətta sevdiyiniz malı sədəqə etməyənə qədər. Və Əbu Talha bu aya nazil olunan sonra gəlir, ya Rasulallah, mən o bağımı ən çox sevdiyim o bağı idi. Amma deyir, Allah s.ə.q. bu aya nazil edir, yəni o beyrihə bağı idi. Deyir, ya Rasulallah, mən o aya müvafiq olmaq üçün bunu Allah və Rasulallah sədəqə elədim. Götür nə istəyirsən elə. Götür nə istəyirsən elə. Vallahi Rasulu da buyurdu ki, onu məsləhətdir, daha yaxşıdır ki, öz qohum əqrəbaların arasını eləyəsən, paylayasan. Yəni, əgər insan sədəqə verirsə və onun qohum əqrəbalarında kasıb miskini varsa, ilk öncə kimdən başlamalıdır? Kasıb miskin qohum əqrəbalarından, yəni başlamalıdır. Bu da təbii ki, sünnəyə müvafiqdir. Və həmçində Allah Rasulunun dediyi kimi ən əfsəl sədəqələrdən də, necə yuxarıda qeyd etdiyimiz kimi, kasıba, miskinə verilən sədəqələrdir və həmçində ən əfsəl sədəqələrdən, deməli, qohuma, əqrabaya, qonşuya verilən sədəqələrdir və həmçində əfsəl sədəqələrdən biri də insanın, deməli, səfərdə, öz səfər yoldaşına xərclədiyi sədəqədir. Allah Rasulu sallallahu əleyhi və səlləm buyurur ki, Afdalul dənərir dinarun yunfiqu racul alə iyalihi və dinar yunfiqu racul alə dəbəti fi səbililə və dinarun yunfiqu racul alə ashabi fi səbililə əzzə və cəl. İl Allah Rasulü Ecim, ən əfsəl dinarlar, deməli, insanın öz ailəsinə, uşağına verdiyi sədəqədir. Çünki o yoldaşına, ailəsinə, uşağına xərcləri bütün mal onun üçün nə sayılır? Sədəqə sayılır. Deyir, ən əfsəl sədəqələr, yəni dinar, yəni xərclənən dinarlar onun ailəsinə xərclədiydi. Sonra onun mininə, yəni minik burada maşın nəzərdə tutulmur, minik burada nəzərdə tutulur, at nəzərdə tutulur. Çünki Allah Rasulunun hədisi var ki, kim əgər bir atı alarsa və onu cihad niyyəti ilə, yəni cihad olanda bundan istifadə edərəm, niyyəti ilə ata, ot, filan, gedici ata baxarsa, onun üçün nə yazılar? Sədəqə yazılar, savab yazılar. Və növbəti də Allah Rasulü ki, ən əfsəl xərclənən dinar məhz insanın öz səfərə çıxdığı vaxtı öz səfər yoldaşını Allah üçün xərclədiyidir. Yəni, Allah üçün öz səfər yoldaşına xərclədiyidir. Və həmçində əfsəl deməli, sədəqələrdən biri də Allah üçün kafirlərə, münafirlərə qarşı xərclənən sədəqələrdir, xüsusilə cihad vaxtı, cihada getmək üçün əsgərlərin minik, geyim, silah, sursat, dəx və s. Bunlar ən əfsəl sədəqələrdən sayılır. Və həmsinin də qardaşlar, mütləqən olaraq ən əfzəl, yəni sədəqələrdən biri də, və bu da sonuncu da Allahın izni ilə, sədəqatun cəriyyəti. Yəni ki, insan bir şey tikir, bulaq düzəldir, meçid dikir, ibadət otağı düzəldir, kitabxanı açır, məktəb açır, uşaqları oxumanı və s. Yəni, halal olan şeylər, yəni qumarxanalar, nə bilim, fahişəxanalar yox ha.
Yəni deməsinə, yox, məndən sonra övladlarıma qalsın, burdan kanal bunu qalsın. Eləncə yox. Yəni icazəli, şəriətin icazə verdiyi işlər. Məsəl üçün, filan yerdə quyuya ehtiyac var, orada quyu qazdırır. Filan yerdə məktəb yoxdur, məktəb tikdirir, meçid tikdirir, kitabxana və s. yol çəkdirir. Bütün bunlar insan öldükdən sonra nə qədər istifadə olunarsa, ona nə yazılır? Savab yazınız ki, Allah Rəsulu sallallahu aleyhi ve sellem bir məsul hədisdə buyurdu kimi, insan övladı dünyasını dəyişəndən sonra bütün əməlləri kəsilir, yalnız neçədən başqa? Üçündən başqa, üçündən biri də bu sədaqətun cəriyədir. Biz Allah subhanə dua edir ki, Allah subhanə da bizi bu Ramazan günlərində Allah üçün sədaqə edən qullarını eləsin və sədaqəni təkcə Ramazan ayında deyil, qardaşlar, Ramazandan sonralar da bunu davam etdirmək lazım. Çünki kəsib elə həmişə kəsibdir, Ramazanda da kəsibdir və qeyr-Ramazanda kəsibdir və Allah subhanə bizi eşi faydalanan eləsin və Allah subhanə bizi qədir gecəsini isabət edən qullarını eləsin. Bağışlanan, əfv olunan qullarını eləsin. Və sallallahu alə Muhammed və alə əliyyə və səncə əcbəyə.